Salam mənim gözəl türk xalqım. Bugün mən yuxudan ayıldım və eşitdim, pis xəbər eşitdim ki, Türkiyədə zərzərə olubdu. Nə qədər insanlar zərər çəkibdi. Birinci, Allah hamımızın köməyinizdə olsun. İlahi qorusun sizi. Ölənlərə Allah rəhmət eləsin. Və mən burdan istəyirəm Azərbaycan xalqına müraciət edeyim. Bizim bugünkü gündə Azərbaycanda tikilən binaların 90% normal ekspertizadan keçməyib. Çünki hər şey pulunla olurdu. Hacıbala onun belə bir təşkilatı yox idi. Sonra Kemaləddin bir MCS dəxlində, MCS-in içərisində belə bir struktur yarandı. Ancaq o struktur ancaq işləyəndə pul üçün yaranıb, biznesmenlərin pulunu almaq üçün. Ancaq ciddi heç bir Azərbaycanda kontrol olmayıbdı. Mən müraciət edirəm hər bir yeni binalarda yaşayan insanlara. Hərəniz bir götürün, yığışın, MÇS-ə müraciət edin, həm prezidentə müraciət edin. Prezident onsuz da ancaq öz işinlə məşğuldur, öz ailəsinlə məşğuldur, öz millətlərinlə məşğuldur. Ancaq Allah uzaq eləsin, Azərbaycanda bir dənə xırda zərzələ olsa, bütün binalar töküləcək yerə. Mən bugünkü gündə xahiş edirəm hər birinizdən, götürün kollektivni, binalarınızın yığışın hamınız, məktub yazın, Kemaləddin Heydərova yoxlama göndərsin, yoxlasınlar, hası binalar eksploatasiya bugünkü gündə verilib, ancaq onlar yoxlanmayıb, bugünkü gündə insanlar yaşayır, onları bugün təzdən yoxlamalıdır. Çünki hər bir Azərbaycanın təhlükəsizliyi bundan bağlıdır. Hər bir balalarımızın, nənələrimizin, bacılarımızın bugünkü gündə təhlükədə yaşayırlar. Onu mən sizə elə belə demirəm. Mən gələndə bu inşaat sektorunda bir dənə dövlət xidmətində bir dənə yoxlama və yaxud injiner xidməti gəlsin, tikdiyini yoxlasın, olmayıbdır. Mən Almaniyadan mühəndislər gətirirdim və almanlarla müqavilə bağlanmışdım. Almanlar bizim keyfiyyətə nəzarət edirdilər. Ona görə akordun evləri inanıram ki, almanlar düzgün, çünki almanlar özləri vicdanlı insanlar. Düzgün hər bir şeyi bizə yardım edib və düzgün rəy veribdilər. Ancaq başqa evləri bilmirəm, deyə bilmərəm. Çünki yadınızdadır Bakıda neçə dənə ev hələ zərzələ olmadan düşdü yerə. Allah bizim milləti qorusun, gün o gün olsun ki, bu rejimdən qutaraq və hər bir Azərbaycanlı, hər bir mənim Azərbaycan vətəndaşım gözəl bir şəraitdə yaşasın. Və yadınızdan çıxartmayın ki, gündə İlham Əliyevin rejimi sizdən hər bir gün, hər birinizin ayda aşağısı 2000 euro pulunuzu oğruyur. Bu artıq 20 ildən çoxdur bu işlər. Hər biriniz, mən bir də buradan müraciət edirəm. Hər biriniz bu dəqiqə biz qollar toplayacaq ki, kim istəyir konkret olaraq QAQİ-yə və başqa beynəlxalq təşkilatlara, məhkəmələrə şikayət eləməyə, hər bir Azərbaycanlı xahiş edirəm, biz bu dəqiqə yaradacaq, belə bir milyon səs toplayacaq və hər birinizin adından verəcəyik bu quldur rejimini QAQİ-yə və yaxud da Londona, New York'a, başqa Evropa Pravam Çilayeka, UN, nəm dünyada harada ki, demokratiya sərbəstdir və demokrat ölkələr bugün bizdən gözləyir ki, biz artıq dəyişirlik və bu millət artıq yaşasın ən, belə deyək, yüksək səviyyədə. Çünki bizim neftimiz, qazımız, gəlirlərimiz, hər bir şeyimiz. Ancaq biz bugünkü gündə bir dənə ailənin, bir dənə rejimin əlində qalmışıq. İlahi sizi qorusun, mən həmişə sizlənəm və bugünkü gündə ürəyim ağrıyır türk xalqına. Allah bizim köməyimizdə olsun, bütün türk xalqının. Çox sağ olun, minnətdaram hər şeyə. Bugün səhər-səhər idmandan gəlirdim və maşında elə düşündüm ki, öz türk xalqıma, öz millətimə bir dəstək roliki yazım və hər birinizə söyləyim ki, hər biriniz siz Azərbaycan vətəndaşı olaraq dünyanın ən bir gözəl xalqı yaşayan kimi siz də yaşamalısınız. Çox sağ olun, minnətdaram.